ve yaralı vaxtı senin ifan oldu. O ifa sosial şəbəkədə yayıldı. Mən sənə bir söz deyim. Sənin elə məşhurlaşmağı o video görüntü mən... bir necə deyim, trampolin oldu, bir hərəkət oldu. Bəli, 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 bəli. Yaralananda mən az əvvəl qeyd etdiyim kimi Xocavənd rayonunda Qozalbulaq kəndində yaralandım. Mən oca arxaya təxliyə eləyəndə uşaqlar dedilər ki, bəs xanəndə yaralanıb, müğənnimiz yaralanıb, ona kömək eləyin. Hamısı girdilər qoluma, yardım göstərdilər. Elə qəlpəni əskər yoldaşım İbrahim Mirzəyev çıxartdı. Anar Şəhriyarov həmin o maşına yerləşdirdilər və arxa təminata doğru gətirdilər. Yəni, hamı deyir ki, narahat olma da, yaxşı olacaqsan. Şükür Allah'a, indi Allah'a çox şükür, salamat qaldı. Kim dedi sənə oxu, yoxsa özün oxudun? Həmin vaxt video Füzuli Diagnostika Mərkəzində çəkilib, bizim çox hörmətli, dəyərli əzizimiz Oktay Mehdiyev tərəfindən və onu qeyd edib... O həkimdir, cərrahdır səhv edilməz. Bəli, bəli, 3 sənə cərrahı, bəli, Oktay həkim. 3 sənə cərrahı, aha. Oktay müəllim videoya çəkdi birinci dəfə, mən yaramı bağlayandı, elə bək ki, dikəndə bir musiqili ah çəkdim. Deyir ki, sən deyəsən, xanəndəsən, bir oxuya bilərsənsə, oxu. Dedim, bəli. Musiqili ah necə ahdır? Yəni də biraz avazla da, həmin vaxtda necə oldusa, ya iğnənin təsirindən idi. Oktay müəllim soruşurdu bir mərəzisində xəstələrlə maraqlardır ki, siz səfər bəlirsiniz, yoxsa çağırışçısınız, yəni müddətdə hərbi qulluqçu. Dedim, bəs əskərəm, yəni müddətdə hərbi qulluqçuyam, harada oxumsa, deyir, yaşım göstərmir onu da. Dedim, bəs ali təhsilliyəm. Haran oxumusam, konservatoriyanı dedim, dedi, oxuya bilərsənsə, bir halın varsa, oxu. Mən deyilə, yəni o müqəddəs torpaqların eşqi ilə irəliyirdi, elə oldu ki, elə içimdən gəldi ki, Qarabağ bahansı oxuyum. Həmin video nokta müəllim lenti aldı, səhərsi gün gördüm, həkimlər içəri girir ki, oxuyan oğlan sənsən. Dedim, oxuyan mənə, posta siz nədən danışırsınız? Dedi ki, bəs sən cəmat səndən danışır. Bir gecədə məşhurlaşdın. Bir gecədə, bəli, yəni ki. O Qarabağa mahnısı... Bəhram Nəsibovun. Anadır arzularam hər zaman Qarabağ. Həmin bu mahnı həmçün bir... Baxmayaraq yaralıydınız, amma güç topladınız. Bəli, bəli, o həmin videonu Rus mediasında, Rus kanallarında paylaşmışdılar. Yəni, Oktay müəllim deyir ki, bəs həmin ərəfələrdə paylaşılmışdı. Oktay həkim. Deyir ki, bəs həmin videodan sonra ermənilərdə bir ruh düşkünlüyü var idi. Yəni, ruslar bunu qeyd edirdi ki, bu videodan sonra biz yaralı əskəri belə əməliyyat masasında oxuyur. Yəni, heç nəyi, necə deyərlər, gözə almadan, hər bir şeyi gözə almadan, yəni bu mahnı oxuyur. Həmin o videonun hesabına tanıyırlar. Məsələn, harasa gedəndə, məsələn, elşənliyinə gedəndə, çağırırlar ki, siz o həmin yaralı əskərsiniz, artıq yaralı əskər. Yaralı əskər. Bəlkə o yaralı vaxtı olan o mahnın ki, oxumuşdunuz. Bəlkə o video görüntüyə baxa, Orxan mümkündürmü? Aha, gəl baxa, qoy tamaşaçılar. Anadır arzularım hər zaman Qarabağ, danışan dil dodağım tarkaman Qarabağ, Qarabağ can, Qarabağ ana yurdum. Hey! Ey Qarabağcam, Qarabağ, ana... Halaldı sənə, halaldı, öptüm səni, sağ ol. Könxandan onu qeyd edelim ki, Oktay həkim hal-hazırda, yəni Azərbaycan Könüllü Həkimlər Asosiasiyasının sədridir. Yəni könüllü olaraq işğaldan azad olunmuş bölgələrimizdə həkim stomatoloji kabinetlər açıblar və əskərlərimizə təmənnasız xidmətlər göstərirlər. Yəni onların xidmətləri həqiqətən də danılmazdır. Həkimlərimizə eşq olsun. Yəni görünməyən mələyə başda Oktay həkim olmaqla bütün Azərbaycan Könüllü Həkimlər Asosiasiyasının əməkdaşlarını salamlayıram. Var olsunlar. Eşq olsun, bəli, eşq olsun onlara. Hər birinə təşəkkür edirəm.